Salam dostlar. Təəssüf ki, COVID-19 pandemiyası hələ də bizimlədir. Dünyada yoluxma sayı 9 milyonu keçib. Ölənlərin sayı isə yarım milyona çatır. Azərbaycanda da yoluxanların sayı artır. Təəssüf ki, ölənlərində. Bu yaxınlarda mən də ailə üzvümü bu virusa görə itirdim. İnanın mənə, bu təhlükə realdır və yanımızdadır. COVID-19-un qapımızı döyməsini gözləməyik. Bu bəlayə qalib gəlmək və normal həyata tez bir zamanda dönmək üçün. Bu, sadə tədbirləri görməyinizi xahiş edirəm. Fiziki məsafə saxlayın. Əllərinizi tez-tez yuyun. Tələb olunan yerlərdən maska taxın. Onlardan düzgün istifadə edin. Zərurət yaranmadıkcə evdən çıxmayın. Hökumətin tələblərinə riayət edin. Bunu özünüz üçün, ailəniz üçün, Azərbaycan üçün edin. Təşəkkür edirəm.